Bugünləri sizinlə bol şokoladlı, çox dadlı, hər kəsin beğenəcəyi bir peçenya resepti paylaşacağım. Bunun üçün bizə lazım olacaq bir paçka tünd şokolad. Şokoladı qaba əlavə edirik. Üzərinə bir xörək qaşığı şəkər tozu. Əlavə edib əridirik. Mən su buxarında əritdim. Kənarda bir yumurta, üzərinə 3 xörək qaşığı şəkər tozu əlavə edib qarışdırırıq. Daha sonra çay qaşığın yarısı kabartma tozu əlavə edib qarışdırdıqdan sonra şokolad və yağı əridib üzərinə əlavə edirəm. Daha sonra bu qarışığımı da yaxşıca qarışdırıram. Unu az-az əlavə etmək lazımdır, çünki şokolad soyuduqca xəmir bərkiyir. Mən də 4 xörək qaşığı un getdi. Yəni 1 xörək qaşığı əlavə edib qarışdırın təkrar yenə. Bu qayda ilə az-az un əlavə etmək lazımdır. Qıvamını göstərəcəm. Xəmir belə yumuşaq xəmir olmalıdır. Bu qıvamda oldusa artıq un əlavə etməyin. Qaşıq yardımı ilə yağlı kağız üzərinə qoyun. Sobanı da əvvəlcədən 180 dərəcədə isitmişəm. Bu ölçüdən 8-9 ədəd peçeniyə çıxır. Böyük peçeniyə alınır. Amma çox dadlı olur. Həqiqətən mühtəşəm peçeniyalar olur. Üzərində zövqə görə istədiyiniz kimi bəzəyə bilərsiniz. Mən şokolad qırıntıları M&M's fındıq qırıntıları ilə bəzədim. Siz üzərini öz zövqünüzə, ağız dadınıza görə hazırlaya bilərsiniz. Sobanı 180 dərəcədə əvvəlcədən isitmişdim. Peçeniyaları 6-7 dəqiqə bişirdim. Artıq hazırdır. Soyduqdan sonra mütləq soba listindən çıxarın. İsti halda çox yumuşaq olur. Gördüyünüz kimi mühtəşəm görüntüsü var. Dadı da süperdir. Mütləq hazırlayıb siz də dadına baxın. Əmin olun, çox bəyənəcəksiniz. Əgər bəyəndinizsə videomu bəyənib yorum yazmağı da unutmayın. Videomu izlədiyiniz üçün hər birinizə çox təşəkkür edirəm. Hələlik, bugünlük də bu qədər.